Bu dünya nərdivandır. Qalxanda mehribandır. İnəndə nə yamandır. Görüşdük pillələrdə, yolun yarısında biz. Sən qalxırdın bu dəmdə, mən inirdim. Xəbərsiz. Səni arzularıma qaldırırdı nərdivan. Məni xatirələrə indirirdi bu zaman. Daha qalxa bilməzdim, nə o güc, nə o qudrət. Sən də inə bilməzdin. Haqlı, haqsız vermişdi öz hökmünü təbiət. Nə gərək? Düşməyəydi bu görüş heç araya. Ya sən əvvəl gələydin, ya mən sonra.